Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoları daha çox insana çatmaq üçün bəyənib paylaşmağı unutmayın. Bugün ölkəmizdə 33 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 62 nəfər isə müalicə olunaraq sağalıb və evlərinə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 3 nəfərin isə vəfat etdiyi bildirilib. Hazırki dövrədə ölkəmizdə 1373 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 590 nəfər müalicə olunaraq sağalıb, 18 nəfər vəfat edib. 765 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 21 nəfərin vəziyyəti ağır, 30 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digər vətəndaşların səhəti isə stabil olaraq qalmaqdadır. Milli Məclisin aparatının rəhbəri Səfa Mirzəyev parlamentin aparatının buraxıldığını bildirib. Səfa Mirzəyev həmçinin aparatın yeni strukturu formalaşana qədər köhnə məkdaşların işlərini davam etdirəcəklərini qeyd edib. Milli Məclisdə isə kadr islahatları davam etdirilir. Belə ki, deputat İlham Məmmədovun oğlu Tural Məmmədov da Milli Məclisin aparatındakı işindən kənarlaşdırılıb. Qeyd edək ki, Milli Məclisin aparatı və işlər idarəsində köklü islahatlar aparıldığından Azərbaycan parlamentinin aparatı buraxılıb. İşdən kənarlaşdırılanlar arasında Gəncə Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevin oğlu Elmir Vəliyev də var. Sosial şəbəkələrdə işsiz şəxslərə verilən 190 manat müavinəti almağa gedən şəxslərin polislər tərəfindən cərmələndiyinə dair məlumatlar paylaşılır. Paylaşımlarda cərmələnməyə səbəb karantin qaydaları çərçivəsində vətəndaşlara küçəyə çıxmaq üçün verilən icazə müddətinin bitməsi göstərilir. Vətəndaşlar isə bu gecikmələrin poçt mərkəzlərində olan növbələrin çoxluğu ilə bağlı olduğunu qeyd edir. Məsələ ilə bağlı hüquq mühafizə orqanlarından verilən məlumatda isə polis əməkdaşlarının heç bir halda dövlət tərəfindən onlara verilən müavinəti almağa gedən şəxsləri cərmələmədikləri bildirilib. Əgər vətəndaş həqiqətən də müavinət almaq üçün yaşadığı yeri tərk edibsə, SMS vasitəsilə ona verilən icazə müddəti bitibsə və əlində müavinəti götürdüyünə dair elektron və ya digər təsdiq edici sənəd varsa, o şəxslərə heç bir halda pul cərməsi tətbiq edilmədiyi, sadəcə xəbərdarlıq edildiyi və yaşadıqları yerə geri qayıtmalarının deyildiyi qeyd edilib. Xatırladaq ki, işsiz şəxslərə bir dəfəli ödəmənin verilməsinə aprelin 9-undan başlanılıb və bugünə qədər 165 min işsiz şəxsə bir dəfəli ödəmə verilib. Təhsil Nazirliyi virtual məktəb layihəsinə qoşulmayan müəllimlərə maaş verilməyəcəyinə dair yayılan məlumatlara münasibət bildirdi. Nazirliyin İctimaiyyət Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov açıqlamasında belə məlumatların heç bir əsasının olmadığını bildirdi. Cəsarət Valihov verilən bütün qərarların Təhsil Nazirliyinin rəsmi internet resursları vasitəsilə yayımlandığını qeyd etdi. Lakin bəzi məktəb direktorları tərəfindən virtual məktəb layihəsinə qoşulmağın məcbur olduğuna və bu layihə vasitəsilə dərs keçməyən müəllimlərə maaş verilməyəcəyinə dair bildiriş göndərilib. Nazirlikdən verilən məlumatda Azərpoçtun 10, 14 və 114 saylı poçt şöbələri istisna olmaqla bütün poçt şöbələrinin həftənin bazar günündə fəaliyyət göstərəcəyi bildirilib. Məqsəd Azərbaycan hökuməti tərəfindən tətbiq edilən xüsusi karantin rejimində əhaliyə göstərilən xidmət səviyyəsinin yüksəldilməsi, eləcə də işsiz şəxslərə bir dəfəli ödəmənin verilməsi prosesində operativliyin təmin olunmasıdır. Paytaxtda və regionlarda yerləşən poçt şöbələri bazar günü 9:00-dan 17:00-a qədər vətəndaşlara xidmət göstərəcək. Qeyd edək ki, Bakı, Sumqayıt, Cəlilabad, Zaqatala və Ağdaşdakı şəbəkə xidmət mərkəzləri də bazar günü eyni saatlarda vətəndaşların xidmətində olacaq. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.